də dostlar 10-cu sinif e, demə qrammatika sualında baxıram. İnşallah bu sualında izahlanı verərəm bir, bir müddət sonra. Deməli, kəsr sayılarla tam ədədin, yəni hökm bildirir. Deyir ki, kəsrin birinci hökmü deyir, kəsr sayıları tamın tam ədədin hissəsini bildirir, 3.5 tam ədədin tamını bildirir, tam hissəsini bildirir. Deməli, 3.5 nədir uşaqlar? Kəsr sayılardır. Cavab götürürsüz burada C bəndidir. Fərqləndirilmiş söz. İndi baxın burada, yəni çox pis vəziyyətə düşüb. Fərqləndirilmiş söz deyəndə burada birinci də böyük idi, ikinci taxta idi, də. 11-ci sinif 11-ci də biləncik də ə e, böyük sözündə burada qeyri-məyənnilik var. Yəni böyüyün sözündən olmaya idi. Ona görə 1-ə A bəndi olacaq. E, və böyük sözündə baxın böyü böyük. 1-ə A C bəndi. Eee 1-ə yazdım A C bəndi. Digər siz bəs o birə baxmadan taxta. Taxta nədir? Qulus əsadədir və əsas matrisisidir. X-i əsas matrisisidir. Böyükdə taxtada. Düzdür? Ona görə ortıya düşəcək nə? Əsas matrisisə olmalıdır. 2-yə də D bəndi. Eee sonra adlıq halda da taxta qapı. Nə demə taxta? B bəndi, bəli. 1-a, 2-yə d, 3-ə b, a, a bəndi. E, eyni suala cavab verir, eyni suala iksə cavab vermir də, məsələ o arasındadır. Yəni ona görə o düşməyəcək. E, biri e, böyük sözündən, nə sözündən? Yəni kim sözündən, böyük sözündən çıxmaq olmaz taxta qapını. E, hansı qapını? Taxta qapını. Sadə isimdir. Yəni taxta burada isimdir, sadə sıfatlaşib, atributivləşib də elə bilərik ki. Böyük sözündən çıxmaq olmaz. Böyüyün sözündən, kimin sözündən, böyüyün sözündən. Növbəti sualda deyir ki, Ə, hal şəkilçiyə qəbil idib, konkret ismi təsdiq aladı. Baq yaxşı suala uyğundur. Davalar, uşaqlar baxın, ə, hal şəkilçisi qəbilində son saytı itirmişdi. Şəkil idi, demişdik, şəkil sözsüzdür. İsim, cisim, fikir, sətir, qədir, şəkil <coughs> hal şəkilçisi önündə düşür. Konkretdir, bəli. Bir də təsdiq aldı, şəkli. Nəyi şəkli? E bəndi. Cümlənin birinci bütün sözlərinin yazılışı düzgündür. A bəndində, deməli, ehtiyac, c, bəhanə yox, bəhanə. İkincidə deməli, reaksiya yox reaksiya rey burada reaksi yazıb reaksiya xeyr haq yox xeyr haq g ilə olmaydı burada sonra e, şagil demək sərgidə e, nümayiş demə eyni yerlərdə anam demə də səkilmiş fotolar nümayiş olunub amma burada da getdi milli məhsuldarlığın artması yaşayış səviyyəsini yüksəldə bilər e bəndidir bəli Eh, kirlətmək və məğrurluq sözünün hər ikisində, deməli, bunun tələffüsü necədir uşaqlar? Kirrət məx. Deməli, bunun tələffüsü kirrət məxdir. Düzdür? Birdən məğrurluq sözünün tələffüsünü edədim. Məğrur ruh. Baxın bu formatda İkisinə də fikir verin, iki dənə fərqli məqam yəni tələffüzdə. Niyə? Çünki baxın, kirlətməkdə kir, rı, rı, kirrət məx, iki dənə fərqli yanda də tələffüz açın. Məğrurluq sözünə baxın. Məğ, r u, bir də bura r atdım, bir də bura x atdım. İki dənə fərqli məqam yaranmadı. Yəni bunu həmin dəqiq götürün ki, iki fərqli məqam yaranmağın götürün. Yazısında da yəsinəsinə iki fərqli məqam var. Bəli, ikisə düzgünü, dördü götürəcəksiniz, dördü götürəcək. Hansı ah, qana tabedir? ə yox, məğrurluq söz deyil axı. İkisinin də uyğun dediyinə görə mən 3-də götürmürəm. <coughs> 2, 4, 5. Hər ikisi, hər iki sözün 2 hecəsi saytla başlayır. Hə, hələ hecə deyirsə biz nəyə baxmalıyıq? Yazılışa. Kir, lətmək. Yox, çürlətmək məsələn sözünə baxın. Kir, lətmək. Samitlə başlayırobsun. Getdi. Ə, növbəti. Omon limxətdəşən sözlər. Qazan, bir də Yara, düzdür? Dostu təklikdə e, Nədir bu? Burda nəsə e, yazdım. Yəqin ki, ordayla 2 4 3 4 də ona görə. Yəni e, torpağı qazan, e, deməli qoca, or, deməli torpağı qazan qoca, ordan heç nə tapmadı, bir də çalış öz xalqının işinə yara. Omonimlik xüsusiyyətə təşkilənən sözləri işləndiyi cümlələr məyidir. Məhkəməyə müraciət edən kəndlilər haqqlarını deməli tələb etdilər. Hə, sonda növbət sual. Niyə baxırsan buna? Yanlış fikirməydin. İsimin e, xüsusiyyətləri qəbilət mi, sifətlər hal mənsubiyyət düz deyir, bir düzdür. İsim sifətin xüsusiyyətini daşımaması yox, səhvdir, 2-dir. E, sıra sətərləşməcə cümlədə mütləq ismin də işlənməlidir ki, e, onun sırasını bildirsin. Hə. E, cümlədə hansı sual həm isminə, həm də sayı vermək olmaz? <coughs> yox, yox. İsmə sual həm isminə, həm də sayı vermək olar. Yox, o sayı verəcək, nə isminə. Deməli yanlış oldu, nə? 2, 4. İsim sifətin xüsusiyyətini daşıya bilməz. Dəqiq. Pisinci də burda. Deməli, isim xüsusiyyətini qəbul edə bilmiş sifət halına məsbudə görə dəyişə bilər. Hə, deyəndik ki, isim sifətin e, isim xüsusiyyətini qəbul etmişdir, yəni sifət isimləşəndə cəmlənir, məsbudə görə dəyişir, halalanır. Deməli bir doğrudur, düzdür? Bu getdi, bu getdi, bu getdi. İsim sifətin xüsusiyyətini daşıya bilməz. Yox, yanlış. İsim sifətin xüsiyyətini daşıya bilməz. Niyə ki, atributivləşə bilər də. Deməli ki, ə yanlışdı. Düzdür? 2. Sonra ə, cavab oldu 23 həmində. Amma bir şey verdə məsələn, ə, sıra sayı işləmiş cümlədə mütləq isimdə işlənməlidir ki, onun sırasını bildirsin. Yəni burada yanlışlıq yoxdur axı. Çünki sıra sayı ya yəni, da yəni, sayıya aid olur, ismə aid olur da. Ola bilər ki, məsələn, ə, sələsə isimləşsin o mənada götürür. Amma cümlədə hansı sualına həm ismə də sayı vermək olar? Məsələn, e, sayı vermək olur. İsmə nə zaman verə bilər? İsim sifətləşəndə, atributivləşəndə. Məsələn, baxaqlar burada bir sözü işlətdik. Taxta qapını aralayıb, hansı qapını? Taxta qapını. Bax o formada işlədə bilər. <coughs> Ona görə burada yəni başqa bir variant qalmır. Bir də baxaq. Bax İsimin xüsusiyyətinə qəbul etmiş sifət hallana mənsubiyyətə görə dəyişir. Bax, ən azından isim sifətin xüsusiyyətini daşıya bilməz, daşıya bilər, düzdür? 2 yanlışdır deməli. Ya 1 2-dir, ya 2 3-dür. İsmin xüsusiyyətini qəbul etmiş sifət hallana mənsubiyyətə görə dəyişəcək, cəm şəkilçisi qəbul edə bilər. Məsələn, gözəl, gözəllər, gözəl, gözəlin, gözəl gözəlliyim. Yəni isim hüqusetini daşıyırdı hamısı. Ona görə də burada C bəndə gələcək. Cümlənin birində mücərrəd mənalı isim işlənməmişdir. Deməli hər insanın dostunun ağlı düşməni hiss etsə, onun nadanlığıdır. <coughs> mücərrəd mənalı isim, nadanlığı görmürük. Xəyal canlandırır, ağıl xəyal görmürük, ağlı görmürük. Bir adam dürüstlüyü görmürük, gözəlliyi görmürük. Qaldı A bəndə düzdür. 29 Rus eyni bir sualda 29-a deyir ki, leksiya düzgün verilməmişdir. Eee argument nitqin e, istinad etdiyi dəlil sübut, aha, iztihan böyüsdü, seminar e, məşqələdir, zərb simli müstəqilliyətidir. Bəli, təhrif etmək ifadənin dəyişməyə nöqsanı yanlışdır. E, Sənmək. Yox, ifadənin dəyişməyə olar, amma yanlış şəkildə yox. 30-cu sualda da deyir ki, keyfiyyət bildirən sözü, amma başlayan deyir. Qorxmaz kəndin. Burada qorxmaz adamdan söhbət getmir. Qorxmaz adam adlı. Yəni qorxmaz kəndin ən burada adam adlı. Yəni gördünüz. Mübariz kimi, yenə də kim kimi? Mübariz kimi. Köhnə, e, qəzalı. Bu onun əlamətidir. Qızıl əllər e, şirkəti əsər yazdı. Deyil, şirkət adlı. Sadiq dostu olan insan. Hə, sadiq dostu olan hansı insan? Sadiqlik və onun keyfiyyəti də sadiqliyi. Elə uğurlar.